Melanoma peyvəndi sınaqdan keçirilib, dəri xərçənginin ən ölümcül formasına, yəni melanomaya qarşı dünyanın ilk fərdiləşmiş mRNA peyvəndinin mühüm sınaqları hazırda Böyük Britaniyada aparılır. Melanoma böyüməsi olan 52 yaşlı Steve Young iynəni sınaqdan keçirən ilk xəstələrdən olub. İynə onun immun sisteminin qalan xərçəng hüceyrələrinin tanınmasına və məhv etməsinə kömək etmək üçün nəzərdə tutulub. Universitet Kolleci London xəstəxanalarının həkimləri onun immun sisteminin xərçəng hüceyrələrini öldürməsinə kömək edən başqa bir dərman, pembrolizumab və ya keyruda ilə birlikdə verib.